Hal-hazırda mart ayıdır və havanın temperaturu 20 dərəcə göstərir. Bugün sizə çox gözəl bir, özümün də istifadə etdiyim, hətta az qalıb içində Expert seriyasının 50 SPF kremini tövsiyə edəcəm. Yəni mükəmməl bir SPF-dir. Sual verərsiniz ki, ən çox nəyi bəyənirsən? Ümumiyyətlə SPF-lər bəzən üzlərimizdə müəyyən bir şoranlıq yaradır. Bax bu SPF-in xüsusi o özəlliyini bəyənirəm ki, üzlərimizə necə gözəl şəkildə hopur və üzləri tonumuzu ağardır və bizi bilirsiniz də SPF-in əsas funksiyası bizi günəş şüalarından qorumaqdır və üzlərimizi UV, UVB və HEP şüalarından qoruyur və fotokocalmanın qarşısını alır, üzümüzdə pigment ləkələrinin çıxmasının qarşısını alır. Əgər varsa da həmin o pigment ləkələrin rəngini açır. Ümumiyyətlə çox gözəl bir kremdir. Bilirsiniz ki, E vitamini var tərkibində, oksigeni dərimizin dərin qatlarına çatdırır. Ümumiyyətlə çox funksiyalı bir kremdir. Mən deməzdim martdan istifadə edirəm, qış boyu istifadə eləmişəm, amma hal-hazırda ümumiyyətlə daha çox istifadə edirəm. Günəş artıq olduğuna görə hər 3 saatdan bir baxın bu kremi üzlərimdə yeniləyirəm.